Rusiyanın Xəzər donanmasının iki hərbi gəmisi Astraxan və Anatoli Quşvin qeyri rəsmi dostluq səfəri ilə Bakıya gəlib. Sentyabrın 20-sində qədər davam edəcək. Hərbi gəlimləri Bakıya göndərən Kremli iki məsələ narahat edir. Birincisi, Türkiyə-Azərbaycan hərbi dəniz qüvvələrinin son təlimləri və Ankaranın bununla Xəzərə daxil olması. İkincisi, Azərbaycanın hərbi dəniz qüvvələrinin yenidən qurulması prosesindən kənarda qalmaq. Türkiyənin Mərkəzi Asiyada aktivləşməsi fonunda Xəzərə gəlişi sahilyanı Türk dövlətləri üçün də Moskva qarşısında alternativ qapı açır. Türkmənistanın Türk Şurasının tam hüquqlu üzvü olmasından sonra analoji təlimlər Ankara və Aşqabad arasında da keçirilə bilər. Bu proseslər fonunda Tranxəzər layihəsinin aktuallaşacağı gözləniləndir. Rusiya Bakıya hərbi gəmi göndərməklə Ankaranın Xəzər açılımına qarşı gediş edir, lakin Moskvada anlayırlar ki, geosiyasi dəyişikliklər fonunda Ankara-Bakı xəttini qıra bilməyəcəklər və bunun üçün əməkdaşlıq istiqamətində hərəkət edirlər. Xəzərdəki təlimi İrandan fərqli olaraq Rusiyanın yumşaq reaksiyası bu kontekstdə təsadüfi deyildi. Moskvanın Xəzərlə bağlı Bakıdan iki mümkün istəyi ola bilər. Bir, Xəzəri Türkiyə-Azərbaycan strateji əməkdaşlığından maksimum kənarda saxlamaq. İki, Azərbaycanın donanmasının yenidən qurulmasında iştirak etmək. Bununla Azərbaycanın Türkiyənin Xəzərə gəlişi donanmanın gücləndirilməsinə kömək məqsədi daşıyır argumentinə qarşı alternativ təklif verirlər. Bakı körpüləri yandırmamaq üçün qapıları Moskvanın üzünə açır, təklifləri əməkdaşlığa açığı, lakin tərəfini də açıq şəkildə bəlli edir. Rus hərbi gəmilərinin mehter marşı ilə qarşılanması açıq mesajdır. Proseslər həm də onu deməyə əsas verir ki, regionda dəyişən siyasi reallıqlar fonunda Xəzər dənizinin yeni gərginlik ocağı olacağı ehtimalı böyükdür.